Oh.
Sağ ol, teyze sever. Thank you.
Sen de her şeyin davam. Kurban oğlum namaz yama istiyor. Ben sete. Hani sen beni biliyorsun. Her dakika görünürüm. Orada gösterim. Helal. Ama iyi içi otur hayvan, sen ki başlıyor. Budalar da oturmuş. Bir adım ha? Nerede de gidiyor. Nerede de var mı? Ben yedim. Aşağı bak. Tosma. Şimdi ben de getireceğim, bu bir arada durum ben bunu getireceğim. Tökez ömrü. Çeker ömrü değil mi? Hala püs müftü. Ağzım şu kadar böyle sakalı açacağız. Ben de. Vay be Halit. Ağacı şekillerdi. Çek. Çocuklar, aziz ellilerimiz, can ciğerlerimiz. Hamınız hoş gelmişsiniz bizim aileye. Hem eşek ademleriniz feyir işlerde adımlasın, feyir işlerde iştirak edeyim. Ne dese birbirine kulak alsın. Hayş eline Balakenden gelen konaklar aşağıdaki birinci sofrada eğleştirdiler. Ya o şahlar oradan koyuyorlar dağdan. Sizden çok hayş edelim. Size benim canım kurban. Yüreğim kurban. Bana hürmet edin. Yakşı keçtin. Şenli keçtin. Birbirimizi eşitler. Çok sağ olun. Hürmetli olun. Sürfemizin tam adası Hasan Belli. Olacak. Her şeyden bak, baş açıyor, sonradan başlıyor, buyurun eyleşin. Ben de hemşe diyelim, yeni tekrar edelim. Taytuş, taytuş, nar, kohum, kohum, nar, mehalle, mehalle. Halal koşul olsun. Aile koşma, mübarek olsun toyunuz. Thank you.
Aile hoşbaxt ailədir. Ailədə toydur. Arzulayıram yarabbə. Hamınızın ailələrinizə toy qismət olsun. Həmişə qız köçürmək, gəlin getirmək sizin nəsibiniz olsun. Necə deyirlər? Bax, bugünkü bəylərin sağalıyı bizim subaylarımızın başına. Allah həmişə pis günümüzü babilən süfrə arxasını diləsin. Qəşən kəlam var deyir, arifə nə lazım hər şey demək? İşarən etməyə qaş olan yerdə. Xeyirdə olmasan, şəhərdə olmasan, sən nə lazımsan qaş olan yerdə? Yarabbə, həmişə xeyirdə olasın. Bugün böyük toy günüdür, gəlin mübarək deyək. Şad əyləşin, xoş danışın, gülün mübarək deyək. Çəkilsin könüllərdən kin, küdrət qalmasın. Qoy bol olsun cəhcəlalı elin, mübarək deyək. Qoy toyumuz mübarək olsun. Deyirəm qəlinçək birinci bakarları piranların sağlığına. Əziyyət çəkib bu məclisi quranların sağlığına. Bir neçəsi gəlib gedən, ayaq üstə qulluq edən. Bir sözlə bu, o çərçivədən bütün girənlərin sağlığına. Dost dostum qədrin bilər bir-birinə gələ gedə, əldə qədək gülə-gülə vuranların sağlığına. Dayan biraz, dayan lələ, bir neçəsi qalıb hələ, heç içməyə belə-belə bax oturanların sağlığına. Xoşbaxt olunay olur, toyumuz mübarək olsun. Qəşək süfrə keçirəcək, bir gün halal xoşunuz olsun. Var mı ha? Ah ha, baksın. Böyle bir, eğer olarsan iki kız yanlarına sallasın. Gelin birbirdeyi çek, ki çek esas meseleye. Toyumuz mübarek olsun. Refika balanın sağlığı olsun. Ya Rabbi. Gün o gün olsun ki bunun nevelerinin, netçilerinin bile her işine yığılmak bize kısmeti olsun. Bir belə qəşən kəlam var, deyir, sevrək dostunu, can sirdaşını, ana ol, o evdə ağar ilişsinlər. Həm ailələrinə, həm məhəllərinə, həm elimizə bütün ailə xoşbaxtlığı arzulayıram, məhəbbət arzulayıram, deyir. Bilinmir, nə vaxtdan gəlib dünyaya, dillərdən ən şirin sözdür məhəbbət. İnsanın arzusunu ucaldıb göyə, gör neçən ürəyə gəzdi məhəbbət. Bir oğrun baxışla ürəyi alan, ölümcə insanın sirdaşı olan, Məcrunun ağlını başından alan bir sönməz ateşdir, közdür məhəbbət. Şahdalı gel etmək onu peşəsən, axırda düşərsən, yaman işəsən, baxmır qocalasən, əldən düşər. Thank you.
şahımda kızlarım her dertten dövmen isteyim. Mikrofon gelmeyen bana hünerim var. Akı hardan bizim bu balaca şörpeleniye. Kızlarım hemehten ne ben istedim. Yanaksan güleyim, benim tek iş kuduma yanaksan güleyim.